بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله. أما بعد، bu dəfəki söhbətimizdə səhur və iftarla bağlı 3 məsələdən danışacağıq. Birinci məsələ səhur vaxtı ilə bağlıdır. Məsələn, bir insan əgər fəcrin daxil olub olmaması haqqında şək şübhə içində olarsa, yəni şək eləyərsə ki, fəcr daxil olmayıb hələ və belə olduğu halda insan yeyib içərsə, o insan qəza etməsinə ehtiyac yoxdur. Belə bir insan istər böyük bir ehtimalla, istər də sadəcə bəsit bir ehtimalla, əgər düşünərsə ki, hələ fəcrin vaxtı daxil olmuyor və o insan bu məsələdə şək edərək yeyib içərsə, sonradan ona aydın olarsa ki, fəcrin vaxtı çıxıb, o insan orucunun qəzasını tutmur. Çünki uca Allah Quran-ı Kərimdə buyurur, وَكُلُوا وَاشْرَبُوا حَتَّى يَتَبَيَّنَ لَكُمُ الْخَيْتُ الْأَبْيَضُ مِنَ الْخَيْتِ الْأَسْوَدِ مِنَ الْفَجْرِ Çünki uca Allah buyurur ki, fəcrin ağ çizgisi qara çizgisindən fərqlənənə kimi yeyin için. Bundan da aydın olur ki, bu əsnada yeyib içmək icazəlidir, günah deyildir, nə də bunu edən insan orucun qəzasını tutmur. İkinci məsələyə gəldikdə isə bu məsələ İftarın açılması vaxtı ilə bağlıdır. Əgər bir müsəlman günəşin batdığını zənn edərsə və bu zənnindən dolayı yeyib içərsə, yəni yəqin olar ki, günəş batıb, sonra yeyib içər və sonra da ona aydın olar ki, sən demə günəş batmayıbmış, elm əhlinin üstün olan görüşünə görə bu insanın orucunu qəza etməsinə ehtiyac yoxdur və onun orucu səhihdir. Bu məsələnin dəlili isə Səhih Əl-Buxarədə gələn bir rəvayətdir. Həmin rəvayətə görə Əsma binti Əbu Bəkir radiyallahu anhümə Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında buludlu bir havada oruclarını açırlar. Yəni elə bilirlər ki, günəş batıb və oruclarını açırlar. Və bir müddət sonra günəş çıxır və onlara aydın olur ki, sən demə günəş batmayıbmış. Və buradakı dəlil olan yer odur ki, Allah elçisi sallallahu aleyhi və səlləm onların səhvən zənn etdiklərinə görə ki, günəş batıb və yeyiblər, oruclarını açıblar, buna görə onlara əmr eləmir ki, təzdənlən orucun qəzasını tutsunlar. Bunu əmr etmir. Üçüncü məsələyə gəldikdə isə bu da iftar vaxtı ilə əlaqəlidir, günəşin batma vaxtı ilə əlaqəlidir. Yəni, o kəs ki, günəşin batmasından şək içində olur və orucunu açır, sonra ona aydın olur ki, sən demə, bəs günəş batmayıbmış. Belə olduğu halda həmin insan tutduğu orucu, yəni həmin günün orucunun qəzasını tutmalıdır. Çünki həmin insanın günəşin batmasından şək içində olduğu halda yeyib içməsi haramdır. O insan yalnız o zaman orucunu aça bilərdi ki, o insan günəşin batmasından yəqin olmalıydı ya da üstün bir zənnə görə günəşin batmasını fikirləşməliydi. Bu hala gəldikdə isə o insan günəşin batmasından şək içində olduğu halda yeyib içmiş və əməlini batil etmişdir. Belə olduğu halda həmin insan həmin günün orucunun qəzasını tutmalıdır, çünki orucunu açması ona icazəli deyildi. Hədə və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi əcməin.